Dövlət Qaçqınlar Komitəsinin balansında olan mənzil istismar departamentinin balansında olan mənzil istismar sahəsinin JEK deyilir de, onun içinde olan iki mərtəbə binasında falan kəndin nümayəndəliyi, falan kəndin nümayəndəliyi, göt kəndin içində tiktən o nümayəndəliyi. Niyə gətirib orası almışsan ha? Müstəqim Məmmədov. Niyə orada ağır durumda elə bir otobiyonun ağır durumda olan bir adı ailə yaşasın da ne? Hərbisi ailələrimiz evini yaşasın da ne? Niyə gedin məcburi köçkünlərin, keçmiş köçkünlərin evində kira yaşayırlar? Niyə şərait yaradır siz cinayətkarlar? Niyə? Biz düz danışırıq, ona haqqımız yoxdur. Görürsünüz nə danışıram? Dalı davam eləyir. Deməli bina 17, mənzil 17, Ayda, Ağdam, Bakıda yaşayır, evini kiraya verir. Ha, deyə Allah, maşallah olsun. Gedin də araşdırın. Sonra Allah sizin üzünüzü qara eləsin. Dalı davam eləyəcək, bir 7-8 dənəsini elə var. Sonra nədir? Binanın daxilində daxil olan bina. Deməli, burada nə yəni Xalidə Elşən sahib oğlu. Xəlilov Elşin sahib oğlu, bina 29, mənzil 29. 29 ha. Kiraya hərbisi yaşayır. Vətən xəyanətinə görə də hərbisi tutulur. Bildin nə deyirəm? Ha, müstəqim Məmmədov. Məcburi köçkünün evində vətənə xəyanətkarlıq edən hərbisi yaşayıb tək. Özü zabit olur. Bina 29, mənzil 29. Məcburi köçkünün adı Xəlilov Elşin sahib oğlu. Hərbisi yaşayıb evdə. Vətənə xəyanətlə tutulub. Görürsən nələr verib? Elşən cinayətkar hərbisini gətirib yerləşdirib evdən siqnal ötürülmüşlər. Bilirsiniz də dövlətimizin, ölkəmizin siyasi kursuna sədaqətli olan Şanlı Azərbaycan ordusunun daxilində olan qurtlar da təmizləndi də. Baş qərargahdan tutmuş onun şəbəkəsi. Bu belə olmalı idi də. İndi demək istəyirəm ki, vətənə xəyanətkar oturub məcburi köçkünlərin qəsəbəsinin içində vətənə xəyanətkarı fəaliyyətini davam etdirir. Kiraya qaçqına verilən məcburi köçkünə verilən mənzildə ona da şərait yaradan rayon rəhbərliyi yaradır da nə sürücüsünü elə faktı qanunsuz orada saxlayır, qol gücünə adam döyür, haqqı deyir, sözü deyir, hamını döyə-döyə gedir. Damatın da, jurnalistin də, haradasa da məruz eləyəndə də yazıq-yazıq eləyirlər. Allahım and olsun, şərəfimə and olsun, belə deyirlər. Amma elə deyil. Gedin bir dənə görün. Gedin bunları araşdırın. Haradadır mənzil istismar departamentinin direktoru Sabı Əhmədov? Haradadır sənə ayrılan hökumət tərəfindən 9 milyon, 10 milyona yaxın vəsait ayrılır. Hökumət tərəfindən illik büdcə ayrılır sənə ki, məcburi köçkünlərin qəsəbələrində onların şəraiti, oranı saxlanmaq üçün ki, ora müvəqqəti köçkünlər, sabah köçkünlər keçəndən sonra Səbiyə Əhmədov, Mənzil İstismar Departamentinin direktoru, Qaçqınlar Komitəsinin balansında olan departamentin direktoru. Dövlət deyilsən, isə dövlətin yırtıcı həşəratlılığından büdcəsi dağıdan bir, nəsən? Yaltaqsan, yaltaq. Çünki sən yaltaqlıq eləyə, dəsmalıya dəsmalıya, altdan-altdan dövlətin büdcəsinin sənə dəstək duranlarını dağıdırsınız. Deyirəm ki, o büdcədən ayrılan, niyə tər-tərdə o yeni qəsəbədə sən gedib o park nə gündədir? O parkdır məhə, hə? Vətəndaşlar gətirir orada özləri ağaca. Və sənin hanı bu boyda vəsaitin? Hanı sənə ayrılan vəsaitin? Hanı sənin zibil maşınları Bakı şəhərində 30 qəpik düşüb Bakılar məcburi köçkünlərdən 30 qəpikdən pul yığdırırsa Mənzil İstismar Departamentinin balansında Bakı şəhərində yaşayan məcburi köçkünlərin qəsəbəsi 30 qəpikdən yığsa, rayonlardan yığmırsan, oradakı maşına baxdın mı? Dövlət büdcəsindən ayrılan vəsaitlə ayrılan. Navaq ailəsi də sən. Arda da bu Qaçqınlar Komitəsinin rəhbəri mən həmişə yalan danışmaqla suçlayacaqlar. Yalan deyil, düz danışmır, bunu eləmir. Cinayətkarı ya qoruyurlar. Cinayətkar mənim kimi bir insanın əlin qolun dalına bağlı mənə təpiy atanlar, vuranlar, prokuratura datlar işləri. Mən bundan Respublikanın Baş prokurorunun, Bakı şəhər prokurorunun, Yasamal rayon prokurorunun bir insanın şikayətçiyəm, ekspertizası var, elə bir dənə yox, iki dənə oturub orada kabinetdə. Nətər olur? Kriminal aləm dövlət komitəsinin içində. Çıxı cavab verin, mənə. Bu boyda qəsəbənin içindən elə mənim danışdım, mənə deyən, bu dalı var ya, bu nədir? Ana, dalı var ya. Adam utanır ya bunlardan demək. Xudiyev Qorxmaz Məhəmmədoğlu. Tərtər. Şəxsi evi var, Tərtərdə. Evin verib kirayı. Hərbiçi ailəsinə kiraya qalırdı, qalır, qalırdı. Deməli, bir dənə qulaq asın qardaşlar. Xudiyev Qorxmaz Məhəmmədəli oğlu. Tərtərdə şəxsi evi var, Tərtər rayonunda. Məcburi köçkündür.
öz mənziliyin, öz mənzilin. Mənzil 36, bina 24. Dördüncü mərtəbə. Ağdamdan köçkündür. Hudiyev Qorxmaz Məhəmmədəlioğlu. Pin kodu. Demirəm bu pin deyilmir. Tərtər rayonunda da şəxsi evi var. Evin vermişdiyi hərbiçi ailəsinə kirayəyə. Hərbiçi ailəmiz, bir daha da təkrar edirəm, 36-cı mənzil, bina 24, 4-cü mərtəbədə. Məcburi köçkünün, keçmiş köçkünün evində kirayə qalan hərbiçimiz hal-hazırda şəhid olur. Qarabağımızın, dədə-baba yurdumuzun işğaldan azad edilməyə zamanı Şanlı Azərbaycan ordusunun zəfəri Ali Baş Komandanın rəhbərliyindən, hökumət dövlətimizin rəhbərliyindən şəhid oldu. Məcburi köçkünün evinə kirayə yaşayan zabitin ailəsi, zabit şəhid olub. Məcburi köçkündə kirayə verib, gedib deyir, tərtərdə şəxsi evində yaşayırdı. Utanmadın, nə getdin ondan? Adı nədir onun? O görürüm, Hudiyev Qorxmaz. Utanmadın ondan sən evin kirayə, hərbiçimizdən, özündə Ağdam rayonundan məcburi köçkünsə. Utanmadın mı hərbiçimizin zabit ailəsindən, sən kirayə pulu götürdün, şəxsi evin ola ola. Sənin bu boyda cinayətkarlığını, sən cinayətə girmisən, vətəndaşın cinayətkarlığını gizlətmək lazım deyil, məmur deyil. Vətəndaş özü bilə-bilə şərait yaradanlarla birləşir, Məclis İstismar Departamenti və onun ətrafında olan cinayətkar şəbəkələ özünə verilən, ona dedim axı, biri var ağır durumda yaşayan məcburi köçkünün haqqına düşən, mənzili, kefi kök olan, ona ehtiyacı olmayan məcburi köçkünə verilən mənzili, Hudiyev Qorxmaz Məhəmmədoğluna verilən, özündə tərtərdə ev var şəxsi. Həmən onun evdə yaşayan, bir daha da mənzil 36, bina 24. Dördüncü mərtəbədə yaşayan zabitimiz şəhid olub. Qəhrəmanım, mənim qəhrəman qardaşım. Tanmadın mənə köçkün. Tanırsan bir dənə, görürsən mən nə deyim. Şərait yaradısıyız. Müstəqim Məmmədov. Səni sürücün birinci mərtəbədə yaşayır, kirayədə. Mənzil 36-da da, 24-cü binada müstəqim, tərtərin icra başı müstəqim Məmmədovun sürücüsü yaşayır. Bina 24-də də şəhid olan qazimiz kirayədə yaşayır. Məcburi köçkünlərin verilən evdə, mənzildə, müvəqqəti mənzildə. Budur mən sizi gördüyünüz iş. Nə departamentiniz düzdür. Nə icra hakimiyyətinin rəhbərliyi düzdür. Qanunlar işlətməyiblər, hökumətin qanunları 65 nömrəli qanunları zidd hərəkət eləyiblər. Bu boyda da faktları açdı dedi sizə. Köçkün bloger, keçmiş köçkün bloger. Hələ ki, mən köçkünəm. Ağır durumda, yataqanada yaşayıramsa, mən köçkünəm. Keçmiş köçkünlərimiz isə müasir qəsəbələrdə bəziləri onlara şərait yaradanlarla birləşərək tərtərdə, yeni qəsəbədə kompensasiyanı, yəni təzminatı dağıdırlar, ölkənin rəhbərinin siyasi kursunu dağıdırlar, adında Qoyla Paşinyandan şikayət edirlər, nə bilim nə imzalar yığırlar. Görsü də pandemiya dövrünün yardımları dağıdanlar, sonra da düşürlər, bayram dilinə gətirir, qaç ora, qaç bura, sonra da gör qaçqından komitəsi tərkib vazirliyir, məcburi köçkünlərin adından ümumi respublika üzrə düşürlər qapı-qapı öz qəsəbələr. Yataqanalar yox ha, zirzəmlərə yox ha, titikləri qəsəbələrdə, müasir qəsəbələrdə imza yığır. Məclis İstismar Departamentinin direktoru Səbih Əhmədovun göstərişi ilə ki, imza vırın, cənab Prezident Ali Baş Komandana Milli Məclisiyə qəhrəman, milli qəhrəman adı verilməyi ilə bağlı cəmaatdan imza yığıblar, öz zibillərini bastırırlar bizim xalqımızın qəhrəmanı, əbədi olaraq qızıl hərflərlə bizim qəlbimizdə yaşayan İlham Heydərov Əliyevin adından istifadə ediblər. Bu kimlər? Cinayətkar, şərəfsiz, alçaq, ən axırıncı yer kürəsində insanlar ölkəmizin rəhbərliyinin adından belə hərəkətlər edirlər. Yaxşı, bu boyda imza yığmışsınızsa, çıxardığın imzanın qalınlığını görsədin görək, hara yollamışsın, gedək görək. Həmin, mən səhv danışsam, xalqımdan üzr istəyəcəm, özümü də asıb öldürəcəm. Sağ olun, cinayətkarlar hələ də kreslodadır. Sağ olun.